Anı, səni səadətə getirsin, abəy. Sevincə, şadlığa doğru aparsın, kədəri qəlbindən itirsin, abəy. Olmasın qəlbinin amanı, ahı, açsın müşkülünü şahların şahı. O gözək görünməz qadir ilahi, evdə hörmətin artısın, abəy. Doğsun taleyində ayın, ulduzun, müqəddəs sayısın, çörəyin, duzun. Yeddi oğlun olsun, bir zərif qızın. Baxsanda gözüşək bitirsin, abəy. İçən yoldaşların barilləri şirin olsun, səbəbkərlərin sağlığı. Bu sağlığı üzərində təklif var ki, bəyən əmsi oğlu Nemət oynasın. Rə. Şəxsən, ikinci səfər mənə söz verdiyinizə görə mən minnətdarım bildirəm. Yenə də Hacıya, onun həyat yoldaşına göz aydınlığı verir. Allah təala xalqımızın, elimizin, mahalımızın pis günlüğü belə keçir. Daxildə də müharibədəyik, xaricdə də müharibədəyik. Biz burada nə qədər yevçiriksə də ürəyimiz, bizim vuruşan oğlanlarımızın, Azəri xalqının, qəhrəman oğlanların yanındadır. Hamımız qəmgün, nəsə quş olmur. Hamımız bekif, bu məclis belə keçməməlidir. Amma şəraitə görə, bizim qəhrəman oğlanlarımızın vuruşuna görə biz bugünkü gündə belə məhz oturmuşuz. Allah bu məclisi şən eləsin. İcazə verin, bu bakalımızı çək. Şəxsən, bu sağlıqlar çox deyilib, mən də yenə əlavə edirəm. Bu məclisə Hacı istəyib, nə qədər gələn şəxslər var, bu şəxslərin sağlığına girəm. O cümlədən, Azəri torbağında qəhrəmancasına vuruşub, hələk olanlara Allah rəhmət eləsin, ruhların nurla dolsun. Yaşayan, vuruşan,
o gənc nəsillərimizin hamısını sağ olun. Sağ olun. Onların qadasını alım, onlara qurban olun. Qoy onlar bizim tarixi sənətimizi yaşatsınlar. Qoy Azərin xalqının o gənc top, tüfəng, avtomat, pulamyot, tank, nə su, nəyin canı çatırsa, günkü gündə Azər xalqına kömək eləyən o gənc nəsillərimizin qurbanı olun, onların qadasını alın, onları sağlayın. Hacı gözün aydın olsun. Toyumuz mübarək olsun. Əlimdən nə gəlir ki, 60 yaşında adamam. Mənə desələr, o küllə atanlar, bulamıyorsun, atlamazsan deyirəm, o top, tüfəngi demirəm, buna nökərəm. Onlar da desə ki, 60 yaşında mənə badrun daşı, bulamıyor, atlamaz badrun daşı, mən onların zəlliyəm, onların qurbanı olur. Qoy onlara Allah yar olsun üstlərində, karlar açıb olsun. Eller vətəndə bağlı olan adamları həmcə el firmalı. Yaşa bilmir. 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 Yaşa bilm